Şəbnəmin oğlu Əli ilə müsahibə bizi gülməkdən bihuş etdi. Anası onu belə susturdu. Əli, atanın adını Həcbə yaxşı? Əvvəlcə məharətin göstərdi. İngiliscə danışdı. Where are you from? I live in Baku. I am from? I am from Azerbaijan. Sonra da sən böyüyəndə kim olacaqsan sualına uşaq görün nə dedi. O böyüyəndə Həci olacaq. Həci. Həci olmaq istəyirəm. Göstərdə o oyun.